Salam, Kanal 13 efirində xəbərlərə baxırsınız. Şəmkir rayonu icra başçısı erməni girovluğunda olan Dirqəm Əsgərovun oğlunun torpağını əlindən alır. Bu haqda Dirqəm Əsgərovun oğlu Kürdoğlu Əsgərov məlumat verib. Şəmkir rayon icra başçısı Alim Paşa Məmmədov erməni girovluğunda olan Dirqəm Əsgərovun oğlu Kürdoğlu Əsgərova məxsus torpaq sahəsini əlindən alır. Bu haqda Kürdoğlu Əsgərov məlumat verib. O bildirib ki, 5 il bundan qabaq icarəyə götürdüyü torpaq sahəsinin müqaviləsinin vaxtı qurtarmaq üzrədir. Qeyd edib ki, buna görə dəfələrlə müraciət etsə də, icra hakimiyyəti müqaviləni yeniləmir. Stat. Məqsədləri isə budur ki, mənə məxsus ərazini türk şirkətlərinə külli miqdarda vəsait qarşılığında satsınlar. Adiyyatı dövlət qurumlarından xahiş edirəm ki, bu məsələyə münasibət bildirsinlər. Şəmkir rayon icra başçısına yerini bildirsinlər ki, mənim atam Dirqəm Əsgərov bu vətən uğrunda canlı-canlı çürüyərkən icra başçısı mənim torpağımı əlimdən alır. Statın sonu. Qeyd edək ki, 2014-cü ilin iyul ayında Rusiya vətəndaşı Dirqəm Əsgərov və Azərbaycan vətəndaşı Şahbaz Quliyev Kəlbəcərdə öz ata-baba yurdlarını ziyarət etmək istəyərkən Ermənistan əsgərləri tərəfindən girov götürülüblər. Digər Azərbaycan vətəndaşı Həsən Həsənov isə güllələnərək öldürülüb. Formula 1 yarışları Naxçıvanda və ya Gəncədə keçirilsin, vətəndaşlara əziyyət verilməməlidir. Bu təkliflə millət vəkili Qüdrət Həsənquliyev çıxış edib. O bildirib ki, tarixi abidələrin yaxınlığında bu tip yarışların keçirilməsi düzgün deyil. Deputat Qüdrət Həsənquliyev Formula 1 yarışlarının Naxçıvan yaxud Gəncədə keçirilməsini təklif edib. O vurğulayıb ki, paytaxt şəhəri Bakıda xüsusilə tarixi abidələrin olduğu ərazilərdə formula kimi yarışların keçirilməsi düzgün deyil. Stat. Formula 1-in ən təhlükəli döngəsi Qoşa Qala qapısının yanındakı ərazi hesab edilir. Belə yarışlarda dəfələrlə görmüşük ki, maşınlar bəzən qəza anında bir neçə metr hündürə qalxır, neçə metr kənara düşür. Bu cür hadisə baş versə, həmin tarixi abidəyə zərər dəysə kim cavab verəcək? Statın sonu. Deputat əlavə edib ki, ümumiyyətlə Bakı kimi meqapolisdə belə yarışların keçirilməsi düzgün deyil, vətəndaşlar əziyyət çəkir. Buna görə də bu tip yarışların Naxçıvan şəhərində keçirilməsini təklif edən deputat deyir ki, Naxçıvan həm sıxlığın az olduğu şəhərdir, həm də əlavə turist cəlbi üçün məqsədə uyğundur. Alternativ olaraq Gəncə şəhərini də təklif edən millət vəkili bildirib ki, Bakıda bu yarışı keçirməklə Azərbaycanı tanıtmaq naminə vətəndaşlarımızın əziyyət çəkməsinə imkan verilməməlidir. Deputat Fazil Mustafa Milli Məclisin mayın 17-sində keçirilən iclasında Bakı Beynəlxalq Avtovağzalına və Bakı Beynəlxalq Hava Limanına qısa müddətə daxil olan avtomobillərdən ödəniş alınmasının düzgün olmaması barədə çıxış edib. Vitse-spiker Ziyafət Əsgərov deputat Fazil Mustafanın çıxışına etiraz olaraq deyib ki, sözünüz varsa gedin Facebookda və ya Twitterda yazın. Bakı Beynəlxalq Avtovağzalına və Bakı Beynəlxalq Hava Limanına qısa müddətli daxil olan avtomobillərdən ödəniş alınması düzgün deyil. Aeroporta metro getmir, vətəndaş məcburdur ki, ya taksi ilə getsin, ya da şəxsi maşını ilə. Daxil olan kimi isə pul istəyirlər. Əgər vətəndaş orada uzun müddətə qalırsa, ödəniş tətbiq etmək olar. Yox, əgər vətəndaş qısa zamanda həmin əraziyə daxil olub kimisə qarşılayırsa və ya kimisə yola salırsa, ondan ödəniş almaq düzgün deyil. Deputat Fazil Mustafa Milli Məclisin mayın 17-sində keçirilən iclasında belə çıxış edib. O vurğulayıb ki, Azərbaycanda dayanacaqlardan yığılan vəsaitlərin böyük hissəsi büdcəyə daxil olmur. Vitse-spiker Ziyafət Əsgərov deputat Fazil Mustafanın çıxışına etiraz olaraq belə deyib. Stat. Biz burada yol hərəkəti haqqında qanunda elektron protokollarla bağlı məsələni müzakirə edirik. Siz isə parklanmadan danışırsınız. Bu problemin müzakirəyə çıxarılan məsələ ilə əlaqəsi yoxdur. Özünüzün Facebook, Twitter səhifəniz, mətbuata çıxmaq imkanlarınız var. Sözünüz varsa orada yazın, orada deyin. Statın sonu. Vitse-spikerin bu cür mövqe bildirməsinə deputatlar Siyavuş Novruzov, Qüdrət Həsənquliyev, Hikmət Baboğlu da etiraz edərək çıxışa imkan yaradılmasının vacib olduğunu bildiriblər. Parlamentin İctimai Birliklər və Dini Qurumlar Komitəsinin sədri Siyavuş Novruzov vurğulayıb ki, deputat məsələni Milli Məclisin tribunasında qaldırmalıdır. Stat. Ziyafət müəllim, biz bu sözləri burada deməsək, onun sosial şəbəkədə yazmağın heç bir mənası yoxdur. Problemləri burada səsləndirmək vacibdir ki, burada da onu həll edək. Statın sonu. Bir neçə gün öncə Bakıda baş verən silahlı atışmaya görə daha 2 nəfər saxlanılıb. Qeyd edək ki, hadisənin iştirakçılarından olan İsa Əzizov, Ədliyyə Nazirinin müavini general-leytenant Məhərrəm Əliyevin və deputat Adil Əliyevin qohumudur. Bir neçə gün öncə Bakıda baş verən silahlı atışmaya görə daha 2 nəfər saxlanılıb. Biznesmen oğlu İsa Əzizovla qarşıdurmada iştirak edən kriminal aləmə yaxın şəxslər olan Elçin Sadıq və Yasin Əhmədov tutulub.
Onlar hadisə yerindən qaçdıqları üçün bir neçə gündür axtarışda idilər. Xatırladaq ki, Ramal Ticaret Mərkəzinin rəhbəri Nadir Əzizovun oğlu olan İsa Əzizov həmin qarşıdurmada qarşı tərəfə Winchester markalı silahdan atəş açıb. Atəş hədəfə dəymədiyi üçün yaralanan olmayıb. Lakin İsa Əzizov onları saxlamaq üçün hadisə yerinə gələn polis əməkdaşlarına bıçaqla müqavimət göstərib. Bu işlə bağlı 3 maddə üzrə cinayət işi başlanıb. İsa Əzizov da daxil olmaqla ona yaxın şəxs saxlanılıb. Qeyd edək ki, hadisənin iştirakçılarından olan İsa Əzizov, Ədliyyə Nazirinin müavini general-leytinant Məhərrəm Əliyevin və deputat Adil Əliyevin qohumudur. Siyasi məhbuslar barədə yeni hesabat hazırlanır. Bu barədə Azərbaycanda siyasi məhbusların azadlığı uğrunda ittifaqın koordinatoru Elşən Həsənov məlumat verib. Azərbaycanda siyasi məhbusların azadlığı uğrunda ittifaq vətəndaşların siyasi motivlərlə təqib edilməsi və cəza çəkmə yerlərində işgəncələrlə bağlı yeni hesabat hazırlayacaq. Bu qərar mayın 17-də Hüquq Müdafiə Qurumunun iclasında qəbul edilib. İttifaqın koordinatoru Elşan Həsənov bildirib ki, yeni hesabatın hazırlanması 2018-ci ilin iyulunda Gəncədə baş vermiş hadisələr üzrə məhkəmələrlə bağlı siyasi məhbusların sayının artması ilə əlaqədardır. Mühakimə olunanların ilk qrupu artıq siyasi məhbuslar siyasına daxil edilib. İkinci qrup üzrə qərar çıxarılıb və yaxın vaxtlarda həbsdə olan digər şəxslərin prosesi başa çatacaq. Məhkəmələr cinayət işlərinin siyasi xarakterli olduğunu təsdiqləyir, çoxları dindar olduğuna görə həbs edilib. İşgəncə yolu ilə onlardan etiraf edici ifadələr alıblar, deyə Elşan Həsənov bildirib. Onun sözlərinə görə təcridxanalarda və penitensiar müəssisələrdə işgəncələrin geniş yayıldığını nəzərə alaraq hesabatda buna xüsusi diqqət yetiriləcək. ABŞ-da səfərdə olan müsavat başqanı Arif Hacılı müsahibəsində Vaşinqtonda keçirdiyi görüşlər, Azərbaycanda demokratiya və insan haqlarının durumu və ABŞ-Azərbaycan münasibətlərindən danışarkən deyib ki, ABŞ-ın Azərbaycanda kifayət qədər güclü təsir rıçaqları var. ABŞ-da səfərdə olan müsavat başqanı Arif Hacılı müsahibəsində Vaşinqtonda keçirdiyi görüşlər, Azərbaycanda demokratiya və insan hüquqlarının durumu və ABŞ-Azərbaycan münasibətlərindən danışıb. Arif Hacılı ABŞ-a səfəri çərçivəsində Dövlət Departamentinin rəsmiləri ilə görüşlər keçirdiyini bildirib. Müsavat Başqanının sözlərinə görə bu görüşlərdə müzakirə edilən əsas məsələlər insan haqlarının durumu Azərbaycanda siyasi məhbus probleminin həll olması ilə bağlı olub. Arif Hacılının bildirdiyinə görə Birləşmiş Ştatların keçmiş rəsmi nümayəndələri ilə görüşlər zamanı onlar ABŞ-ın xarici enerji mənbələrinə ehtiyacının azalmasının son illər Azərbaycanla münasibətlərə öz təsirini göstərdiyini deyiblər. Arif Hacılı müxalifət qüvvələrinin Azərbaycanda siyasi proseslərin demokratiyanın inkişafı istiqamətində getməməsi ilə bağlı narahatlıqlarını da ifadə edib. Stat: Ölkədə demokratiyanın vəziyyəti ildən ilə yaxşılaşmır, ildən ilə pisləşir. Bu istər söz və ifadə azadlığına, istər siyasi partiyaların fəaliyyət imkanlarına və istərsə də vətəndaş cəmiyyətinin fəaliyyət imkanlarına aiddir. Statın sonu. Arif Hacılı demokratiya və insan haqları məsələlərinin ABŞ-ın xarici siyasətində prioritet məsələlər olduğunu deyib. Müsavat başqanı bildirib ki, Birləşmiş Ştatların Azərbaycan hakimiyyətinə təsir göstərmək üçün kifayət qədər ciddi rıçaqları var. Ermənistanın başnaziri Nikol Paşinyan hesab edir ki, Dağlıq Qarabağda hərbi əməliyyatların bərpası Suriya və İraqdan qaçan islamçıları bu regiona gətirə bilər. O, bunu rusiyalı jurnalistlərə müsahibəsində deyib. Ermənistanın başnaziri Nikol Paşinyan hesab edir ki, Dağlıq Qarabağda hərbi əməliyyatların bərpası Suriya və İraqdan qaçan islamçıları bu regiona gətirə bilər. O, bunu rusiyalı jurnalistlərlə görüşdə deyib. Stat: Görürsünüz, İran ətrafında necə gərgin vəziyyət yaranıb və bu artmaqda davam edir. Suriyada çoxlu sayda radikal islamçı yaraqlı var və başa düşürlər ki, artıq onlara Suriya və İraqda yeri yoxdur. Bizdə olan məlumatlara görə onlar bugün özlərinə yeni məkan axtarırlar. Əgər bizim regionda yeni gərginlik yaransa, bu onlar üçün yaxşı bəhanə olacaq, deyə Paşinyan vurğulayıb. Paşinyan hesab edir ki, məsələn, yaraqlar Azərbaycana, oradan isə İran, Rusiya, Cənubi Qafqaz və Orta Asiyaya keçə bilərlər. Paşinyan qeyd edib ki, Dağlıq Qarabağda yeni müharibə artıq lokal olmayacaq və ümid edir ki, bunu Rusiya, Azərbaycan və İran da başa düşür. Nikol Paşinyan mayın sonlarında Avrasiya İqtisadi Şurasının Qazaxıstanın paytaxtı Nur-Sultanda keçiriləcək toplantısı çərçivəsində Rusiya Prezidenti Vladimir Putinlə görüşməyi planlaşdırır. Bugünlük və bu həftəlik bu qədər əziz tamaşaçılar. Yeni həftədə görüşmək ümidi ilə sağ olun, salamat qalın.